Ordan çal qardaş. Böyük fikir qanadında uçulmasa uçmaq olar. Xırda xuruş fikirlərlə kol dibinə endinsə. Heç. Bir dünyanı məhəbbətlə bülbül -bül dili açmaq olar. Samanlıqda dən üstündə ciçildiyi iftindinsə. Heç. O arxadan gələnlərlə tuş olmağa nə var bala? Kişi sensen yetiş görün birinciler giden yola. Bu dünyanın kemen datı, bu dünyanın semen datı ola ola her yerişi yeriş bilip Çor yabıya mindinse hiç. Dağda karsız, bağda barsız, varda varsız olsam bile hiç deme ki zaman bile, devran bile, insan bile yeri bağlı göyü bağlı Kibrit çöpü olsam bile Bir kimsenin ocağını yandırmamış Söndünse Heç Tanrı ocak yandıran insanları çok sevir Ocak yandıran olsun sen bu Sevineydir ki dünyaya Sevin ey dilçi dünya yəyəm bu gün xeyr onunsa gəldi Səda olsun ona canım ki xoş gəldi səfa gəldi <laughs> Qabaqda həzrəti hanım Zəhra ilə İmam Əlinin evləndiyi gün gəlir. İnşallah mən o izdivac münasibəti ilə də hamınızı təbrik edirəm. Bu muğam mənim üzr istəyirəm öz toyumda özüm bəy oğlanı olanda özüm oxumuşam bunu. Toyxanağa girəndə və hər toyda da oxunmuram. Səbuhi də məndən xahiş elədi. Ona görə oxuyuram inşallah. Bu gün Məvluda Bizmız Perduqam Şadov Cəhəm başdan başa dilşad olubdi Səndə dilşad ol Mubarək gündür ey həmdəm Mubarək gündür ey həmdəm sevin çıx gəmdən azad ol Cəhər dərdə məlahəttən bu gün min min dəva gəldi. Söz verəm əziz dayım. Ay Allah. Yaratdın hərəni bircür. Narazına şükür. Razına şükür. Hərənin bəxtinə bir ruzi yazın sənin qismətinə. Tuzuna şükür. Biri boydan gödək, o biri uzun. Necə düşünürsüz? Elə də yozun. Şadlıq evlərində udduğun tozun dadına, tamına tuzla şükür. Ay İslam sabır. Yaxşı bar verədi kədər. Səhər əkib biçər. Gün ortada da dər. İşahlar yuxuya gedənə qədər başı qaynamayan qazana şükür, başı qaynamayan qazana şükür. Bu gün toy paltarın ceymiyəş, əsl məmənin dini yüsvar. Bu gün qərqəyləy İslam Oxu səndə səyi tanə Oxu səndə səyi tanə elə bir xidmət-i İslam Əli qardaşım baxan görsün külüş tauqəyi dərəyi am nəyi abajənddi Gələn qədəmlərimə qurban olum ya Əli ya Zəhra ya Zəhra. <laughs> Biri Allah'a inanırdı, böyük tanrı sevgisində idi. Biri Allah'ı tanımırdı. Allah'ı tanımayan üstüttü. Böyük tanrı sevgisində olan insana dedi ki: "Hanı göstər mənə o Allahı?" Gedib bir istəkan süd yatırın gətirdilər. Gedib bu südün tərkibində yağ var, gedib var. Göstər mənə. Dedi ki, o süd nə vaxt yırğalanıb yellənəcək, çalxanacaq, onda yağ çıxacağızə dedi, əzizim. Dilgənəm. Nə vaxt? Dünya çalxanıb yellənib yırğalanacaq, onda Allah da çıxacağızə onu görəcəksən Allah qoysa. Səlim. Bəli, sizə qurban. Allahın varlığını heçsür inkar eləmək mümkündür. Bir padşah da var idi. Mən qardaşımın sözünə qüvvət verdim bunu. O da inkar eləyirdi. Amma vəzirə buna başa sala bilmirdi ki, o yaradanı, o xaliqi inkar eləmək olmaz. Şahdan xəbərsiz götürdü bir dənə villa, bir dənə saray tikdirdilər yolun qırağında. Şah ovdan qaydəndə vəzirə dedi: "Vəzir, Vəzir bu saray, bu villa kimindir? Dedi heç kimin. Sahibi yoxdur, öz-özünə tikilib, öz-özünə düzəlib. Dedi Vəzir: "Başın xarab olub. Villa, saray öz-özünə necə tikilər, necə düzələr?" Dedi padşah: "Açıqsa sağ olsun. Bir dənə villanın, sarayın tikilmə, öz-özünə tikilməyinə inana bilmirsən. Bəs bu böyükdə kainat, nizam, intizam, günəşin çıxmağı, ay Qur'an deyir: "Vallahi -qa kamera qadarnahu manazlaha hatta 'ard kana urjunul qadim." Biz ay üçün, biz günəş üçün, ulduzlar üçün mənzillər qərar vermişlik. Həm nizam, intizamla. Bəs belə yaradanı necə danırsan? Elə bil gəlib otururam burada. Gözümü bağlayıram, deyirəm cemaat, necə var? Hər şey özü yarandı, cemaat. Deməz ay bu dəlik olub yaradan var. Necə danmaq olar yaradan? Can Bizə də siram inanılmazdır ki, səhərə qədər sizdən ayrılmaq olmaz. Ancaq məclisimiz aşağıda insanlar gedirlər. Bəygənnini mütləq qorun aparmalıyıq. Mən sonuncusun deyəcəm. Sonra icazə verinsə bu Hübayı xanımı ilə aparaq bu məclisə. 100 il ömür yaşayan bir filosof ölüm yatağında idi. Qəhqəhə çəkib gülürdü. Qohum məqraba yığıldılar başına dedilər ki ey böyük filosof sən ki dünyadan köçürsən nəyə gəlirsən dedi yadınızda saxlayın bu dünyada Allahın insana iki payı var bir gülmək payı bir ağlamaq payı yüz il ömür yaşamışam bu gizildə ancaq ağlamaq payımdan ağlamışam icazə verin dünyadan köçəndə bu qısa zaman sərfəsində gülmək payıma gəlir Arzulayacam ki səbuhu və 100 il ömür yaşasın. 100 il ömrü boyu Tanrının ona verdiyi o içə faydan yalnız gülmək payına gəlsin. Dünyadan keçəndə, pisə zaman çərxiləsində ağlamaq payı ağlayar. Mən onu arzulayıram. Sizə verirsinizmi bizə?